Salam dəyərli izləyicilər, xoş gördük hər birinizi. Azərbaycan Respublikasının birinci vitse prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın UNESCO-nun xoşməramlı səfiri adına layiq görülməsindən 16 il ötür. Bu əlamətlər gün münasibətilə Mehriban Əliyevanın beynəlxalq aləmdə imicini gücləndirən fəaliyyətinə nəzər yetirəcəyik və həmsöhbətimiz isə Milli Məclisin Beynəlxalq Münasibətlər və Parlamentlər Arası Əlaqələr Komitəsinin sədr müavini, Yeni Azərbaycan Partiyasının Beynəlxalq Əlaqələr Şöbəsinin müdiri Sevinç Fətəliyevadır. Xoş gəlmişsiniz Sevinç xanım. Salam, xoş gördük. Mehriban xanımın Azərbaycana, xalqımıza xidməti demək olar ki, bütün sahələri əhatə eləyir. Bu fəaliyyəti ölkə daxili və beynəlxalq olmaqla iki ana istiqamətə bölə bilərik. Sevinç xanım, Mehriban xanım Əliyevanın xaricə rəsmi səfərləri olur və bu səfərlər barədə gəlin danışaq. Bir siyasətçi kimi Mehriban xanım hansı müsbət xarakteri ilə diqqəti özünə cəlb eləyir? Tamamilə doğru vurğulayırsınız ki, Mehriban xanım fəaliyyəti bir neçə istiqamətdə özünü göstərir və bu təkcə Azərbaycan daxili deyil. Bu, ümumiyyətcə, dünyada onun fəaliyyəti gözə çarpandır və çox yüksək qiymətləndirilir. Lakin biz ondan başlayaq ki, həm birinci vitse prezident qismində, eyni zamanda ölkənin uzun illər ərzində birinci xanımı qismində humanitar sahəyə, mədəniyyət sahəsinə, təhsil, elm və digər sahələrə nə qədər diqqət ayrılıb və nə qədər işlər görülüb. Eyni zamanda biz bu haqda danışanda təbii ki, həm məktəblərin tikilməsi, yenə də tarixi mədəni abidələrin bərpası, bizim mədəniyyətimizə olan qayğı və mədəniyyətimizin, mədəni irsimizin dünyada təbliği məsələlərinə də toxunmalıyıq. Yəni, burada sadalamaq çox olar, ona görə ki, həm yenə də humanitar, sosial sahədə müxtəlif layihələr həyata keçirir. Lakin bugün biz birinci vitse prezidentin diplomat kimi fəaliyyət göstərməsindən danışmalıyıq. Biz belə bir dövrdə yaşayırıq ki, artıq beynəlxalq münasibətlər və hər bir dövlətin xarici siyasəti daha çox mədəni diplomatiya əsasında qurulur. Və bugün yenə də biz informasiya müharibəsi dövründə yaşayırıq və dövlətimiz haqqında, xalqımız haqqında, yenə də tariximiz haqqında dəqiq məlumatları nə qədər çevik və düz gün və lazımi səviyyədə çatdırsaq, bir o qədər bizim üçün faydalıdır. Və bu istiqamətdə təbii ki, bu öndər Heydər Əliyevin müəyyən etdiyi xarici siyasət strategiyası və bugün ölkə başçısı cənab prezident İlham Əliyevin həmin strategiya müasir tələblərə uyğunlaşdırılması və uğurla həyata keçirilməsi nəticəsində bugün Azərbaycan müasir dünyanın tərkib hissəsidir. Və burada təbii ki, biz özümüz haqqında dünyaya hələ də bəyan etməliyik. Çünki Azərbaycan da, dünya dəyişir, Azərbaycan da dəyişir və biz öz dəyərlərimiz haqqında, hansı ölkədə gedən proseslər haqqında və ümumiyyətcə yenə də öz dərin tariximiz haqqında, öz mədəni irsimiz haqqında məlumatları mədəni şəkildə dünyaya çatdırmalıyıq. Və burada müstəsnən o, təbii ki, Mehriban xanım Əliyevaya məxsusdur. Çünki məhz bu istiqamətdə, məhz mədəni diplomasiyanın tətbiq olunmasında onun müstəsnən rolu var. Burada biz nəyi qeyd edə bilərik? Təbii ki, Mehriban xanım həm birinci xanım qismində səfərləri, eyni zamanda birinci vitse prezident, yəni dövlətin, Azərbaycanın birinci vitse prezident vəzifəsini icra edən bir şəxs kimi xarici səfərləri və fəaliyyəti gözə çarpandı və burada yenə də onun rəhbərlik etdiyi Heydər Əliyev Fondu çərçivəsində aparılan layihələr, Azərbaycanın mədəniyyətinin təbliği, eyni zamanda Azərbaycanın tarixinin təbliği dünyada baş verir və bugün elə bir dünya yox, dünyada elə bir ölkə yoxdur ki, Azərbaycanı tanımasın, Azərbaycanın mədəniyyəti ilə, musiqi ilə, icə sənəti ilə tanış olmasın. Və burada təbii ki, yenə də Mehriban xanımın rəhbərlik etdiyi Heydər Əliyev Fondunun layihələri, təşəbbüsləri çox önəmli rol oynayır. Rusiya rəsmi səfərini xatırlayıram, eləcə də Fransaya
səfər etmişdi. Bu haqda biraz danışaq. Bəli, həm Fransa səfərlərini biz qeyd edə bilərik. Eyni zamanda biz həm siyasi belə deyək fəaliyyəti ilə yanaşı, təbii ki, bu burada siyasi məsələlər müzakirə olunurdu həm Rusiyada, həm Fransada və eyni zamanda biz yenə də mədəni diplomatiyasına mən qayıtmaq istərdim. Çünki burada daha çox yenə də Azərbaycanın təbliği, yəni bu informasiya müharibəsinin tərkib hissəsi olan təbliğat məsələləri də çox böyük rol oynayır və Mehriban xanımın yenə də istər Rusiyada, istər Fransada, istər hər hansı bir başqa dövlətlərdə fəaliyyəti və səfərləri, onun şəxsi qurulmuş şəxsi münasibətləri dövlət rəsmləri ilə Azərbaycanın ilk növbədə xanımın, Azərbaycan xanımın nə qədər dünyavi olmasını, eyni zamanda Azərbaycan xanımın yüksək vəzifəsini tutması və bu vəzifəni uğurla həyata keçirilməsi, xalqına fayda verməklə, dövlətinə fayda verməklə həqiqətən də çox yüksək qiymətləndirir. Və eyni zamanda bugün Azərbaycan tolerantlıq adası kimi tanınır dünyada. Burada da Mehriban xanımın rolu əvəzsizdir. Çünki artıq dövlət siyasətinə çevrilmiş multikulturalizm dəyərləri, multikulturalizm siyasəti hələ Ulu Öndər Heydər Əliyev tərəfindən müəyyənləşib və yenə də Cənab Prezident tərəfindən artıq tamamilə başqa səviyyə qalxıb və bugün bu multikultural dəyərlərin tətbiq olunmasında təkcə Azərbaycanda yox, dünyada bilirsiniz ki, bu dövrdə, yəni biz belə bir dövrdə yaşayırıq ki, dünyada etnik münaqişələr baş verir, dini zəmində münaqişələr baş verir. Lakin bugün Azərbaycanın həm multikultural dəyərlərə sadiq olması, eyni zamanda bugün Azərbaycanın tolerantlıq adası kimi, yəni bir dövlətdə, müsəlman dövlətdə müxtəlif millətlərin birgə yaşanması nöqteyi nəzərdən. Eyni zamanda bugün Azərbaycanda təkcə Azərbaycan çərçivəsində yox, eyni zamanda Azərbaycanın dünyada belə deyək, təqdim olunan siyasəti və öz bölüşdüyü nümunə və təcrübə ondan ibarətdir ki, biz təkcə öz dinimizə, öz mədəniyyətimizə hörmətlə yanaşmırıq. Eyni zamanda digər dinlərə, digər millətlərə, digər tarixlərə və mədəniyyətlərə böyük hörmət bəsləyirik. Və düşünürəm ki, bu da həmin səfərlərdə yer tutur. Biz İtaliya səfəri də yada salmalıyıq. Çünki Mehriban xanımın məhz humanitar missiyasını təqdim etməsi nöqteyi nəzərdən həm İtaliya səfəri də çox yüksək İtaliya tərəfindən və Azərbaycan tərəfindən ümumiyyətlə düşünürəm ki, dünyada çox yüksək qiymətləndirilib. Və burada mən bir qədər başqa mövzuya keçmək istərdim. Ona görə ki, bugün Heydər Əliyev fondunun vasitəsilə, Mehriban xanımın təşəbbüsü ilə yenə də bu multikultural dəyərlərin tətbiq olunması dünyada müxtəlif ölkələrdə, misal üçün Fransada Strasburg Kafedral Kilisəsinin bərpa işlərində iştirak etməsi, eyni zamanda Romada və katakombların bərpasında Heydər Əliyev fondunun iştirakı, Versalda arxitektur abidələrin bərpa olunmasında, Balqaristanda kilisələrin, bir neçə kilisənin bərpa işlərində iştirakı və burada çox sadalamaq olar. Eyni zamanda Pakistan, müsəlman dövləti olan Pakistan, orada qızlar məktəbinin tikintisi və digər humanitar missiyasının həyata keçirilməsi onu göstərir ki, bugün Azərbaycan dövlətinin dəyərləri ondan ibarətdir ki, biz həm xristiyan dövlətlərə, həm xristiyan xalqlarına əl uzadıb belə bir fərq qoymuruq, əl uzada bilirik. Eyni zamanda müsəlman qardaşlarımıza da əl uzadırıq və dəstək oluruq. Və burada yenə də müasir Azərbaycanın belə deyək dəyərlərini ifadə edən Mehriban xanımın fəaliyyəti məhz bunu nümayiş etdirir və yenə də Azərbaycanın istər xristiyan dövlətlərə, Avropa dövlətlərinə, istər şərq dövlətlərinə dəstək olması və dəyərlərin hamı üçün eyni olması ideyasını tətbiq edir. Elə danışdıqlarımıza əlavə olaraq onu da demək istəyirəm ki, Mehriban xanım artıq 16 idi ki, UNESCO-nun və ISESCO-nun xoşməramı səfiri kimi fəaliyyət göstərir və bu fəaliyyətlərdən az da olsa danışdıq və onu demək istəyirəm ki, bu fəaliyyət Azərbaycana nə qazandırır?
Mehriban xanımın UNESCO-nun xoşməramlı səfiri dövründə həqiqətən Azərbaycan üçün çox böyük töhfə olub və bu illər ərzində biz fəxrlə deyə bilərik ki, Azərbaycan üçün ən dəyərli, Azərbaycan mədəniyyəti üçün, Azərbaycan tarixi üçün ən dəyərli amillərdən biri olan muğam sənəti, aşıq sənəti, ondan sonra xalçaçılıq, tar sənəti və digərləri UNESCO-nun qeyri-maddi irs siyahısına daxil olub. Eyni zamanda UNESCO-nun digər siyahısı, maddi irs siyahısına Azərbaycanın Qız Qalası, Şırvanşahlar Sarayı, eyni zamanda bu yaxınlarda, yəni qısa zaman ərzində Şəkixan Sarayı, Qobustan Qoruğu, bunların hamısı və digər abidələr artıq UNESCO-nun siyahısındadır və düşünürəm ki, bu yenə də artıq BMT-nin ən nüfuzlu qollarından olan biri UNESCO təşkilatı tərəfindən həmin amillər, həmin yəni tarixi abidələr və mədəniyyət nümunələri UNESCO tərəfindən təsdiq olunur. Bu, artıq Azərbaycanın mədəniyyətinin dünya mədəniyyətinə daxil olmasını, dünya mədəniyyətinin tərkib hissəsinin olmasını nümayiş etdirir və şübhəsiz ki, bu məsələlərdə təbii ki, Mehriban xanımın həm şəxsi nüfuzu, eyni zamanda vətənə və xalqına, tarixinə, mədəniyyətinə nə qədər sadiq olduğunu, nə qədər onun üçün önəmli olduğunu nümayiş etdirir. Çünki məhz onun fəaliyyəti nəticəsində biz bu məsələlərə nail ola bilmişik. Eyni zamanda UNESCO çərçivəsində onun fəaliyyəti həm təhsil, həm elm sahəsində əməkdaşlıq, UNESCO ilə əməkdaşlıqla da özünü göstərir. Və burada yenə də Azərbaycan bugün dünyada gedən proseslərdə, Azərbaycan bugün həm Avropa dövlətləri üçün, ümumiyyətcə hər bir dünya dövləti üçün bərabər hüquqlu əməkdaş kimi, bərabər hüquqlu müttəfiq kimi və öz təcrübəsini bölüşmək nöqteyi nəzərdən, eyni zamanda hər hansı bir təcrübə ilə bölüşmə imkanına malikdir və düşünürəm ki, burada da Azərbaycanın nüfuzun artmasında, eyni zamanda Azərbaycanın yenə də dünya mədəniyyətinə daxil olmasına, Azərbaycanda bugün gedən proseslərin digər dövlətlər üçün bir nümunə kimi qeyd olunması ilk növbədə Mehriban xanımın UNESCO-nun xoşməramlı səfiri fəaliyyəti nəticəsindədir. Mehriban xanım həm də Ulu Öndər Heydər Əliyevin adını daşıyan fondun prezidentidir. Fondun layihələri əhəmiyyəti barədə nə danışa bilərik? Bugün Heydər Əliyev fondu yəqin ki, Azərbaycanda gedən sosial layihələrin, sosial siyasətin aparıcı qüvvələrindən biridir. Və bugün həm ölkə daxili, eyni zamanda xaricdə də Heydər Əliyev fondunu çox gözəl tanıyırlar və onun apardığı işləri, yəni Mehriban xanımın tərəfindən rəhbərlik etdiyi layihələr çox yüksək qiymətləndirilir və bugün mən artıq bu haqda bir qədər əvvəldən demişəm, lakin biz gəlin yenə də xarici fəaliyyətindən, yəni beynəlxalq aləmdə fəaliyyətindən danışaq. İlk növbədə Heydər Əliyev fondunun Dağlıq Qarabağ münaqişəsi ilə bağlı fəaliyyətindən danışmaq lazımdır. Yenə də biz informasiya müharibəsi dövründə yaşayırıq. Mən bu məsələdə toxunmuşam və bugün düşünürəm ki, çox önəmlidir Qarabağ həqiqətləri mövzusunda beynəlxalq aləmə yəni məlumatları ötürmək və burada da Heydər Əliyev fondu çox böyük işlər aparıb. Qarabağ həqiqətləri haqqında müxtəlif nəşrlər dərc olunub və təqdim olunub. Eyni zamanda Xocalı Ədalət kampaniyasını biz xüsusilə qeyd etməliyik. Çünki artıq neçə il davam eləyən Xocalı Ədalət kampaniyası dünyanın müxtəlif ölkələrdə həyata keçirilir və artıq dünya ictimaiyyətinin diqqətini cəlb edib və beləliklə biz Xocalı soyqırımı haqqında düzgün və ədalətli mövqeyə nail ola bilmişik və məhz bu fəaliyyət nəticəsində bugün Avropanın bir sıra dövlətlərin parlamentləri, eyni zamanda
Amerika Birleşmiş Ştatların bir sıra ştatlar tərəfindən Xocalı soyqırım kimi tanınıb və bu proses hələ də davam etdirilir və düşünürəm ki, məhz Xocalıya ədalət kampaniyası nəticəsində belə ölkələrin, yəni soyqırımını tanıyan ölkələrin sayı getdikcə artacaq. Və yenə də müxtəlif sənətli filmlərin çəkilməsi və təqdimat prosesi, Azərbaycanın tarixini ifadə edən, Azərbaycanın tarixini nümayiş etdirən, həm Azərbaycan Demokratik Respublikası dövrün zamanı, eyni zamanda yenə də Qarabağ məsələsi ilə bağlı həm nəşrlər, həm filmlər, konferanslar təşkil olunur və düşünürəm ki, bu, belə deyək, bu informasiya müharibəsində ən düzgün yoldur və ən effektiv yoldur. Biz artıq bunun nəticəsini görürük, biz artıq görürük ki, həmin bu mədəniyyət diplomatiyasının, yenə də həmin bu informasiya müharibəsinin üsulları tamamilə düzgün seçilib və məhz humanitar missiyasını həyata keçirilən Heydər Əliyev fondu, Mehriban xanımın rəhbərlik etdiyi bu fond müxtəlif ölkələrdə həm Azərbaycanı tanıdır, eyni zamanda Qarabağ həqiqətlərini dünya ictimaiyyətinə çatdırır və düşünürəm ki, məhz bu istiqamətdə uğurlarımız məhz Heydər Əliyev fondunun fəaliyyəti ilə bağlıdır. Sevinç xanım, Azərbaycanı Avropada təmsil edən deputatlarımızdan birisiniz və yəqin ki, Avropada həmkarlarınızla Mehriban xanım haqqında söhbətləriniz olub. Avropalılar ümumiyyətlə, həmkarlarınız Mehriban Əliyevanın fəaliyyəti haqqında hansı fikirdədirlər? İstər Avropa dövlətləri, istər Şərq dövlətləri nümayəndələri təbii ki, Mehriban xanım fəaliyyətini çox gözəl tanıyırlar, bilirlər. Çünki artıq bir neçə, yəni bir sıra ölkə həm Avropada, eyni zamanda Şərq dövlətlərində həmin onun fəaliyyətini bilavasitə müşahidə edə biliblər. Ona görə ki, yenə də mən bayaq sadaladığım dövlətlər həm humanitar sahədə Heydər Əliyev fondunun layihələri ilə, eyni zamanda Mehriban xanımın birinci vitse-prezident qismində səfərləri və onun bir siyasətçi kimi fəaliyyətini də görə bilirlər. Və burada düşünürəm ki, Azərbaycan üçün yalnız və yalnız müsbət imic qazanmaq. Çünki hər bir dövlət rəsmisi, Şərq dövlətdən, müsəlman dövlətin belə deyək, dövlət rəsmisi xanım olaraq nə qədər dünyavi olmasının, eyni zamanda nə qədər işgüzar olmasının və yenə də təkrar edəcəyim, həm xalqını düşünən, həm dövlətini düşünən, eyni zamanda ümumbəşəri problemləri, ümumbəşəri dəyərləri bölüşən və ümumbəşəri problemləri həllində düşünən və bu istiqamətdə fəaliyyət göstərən bir dövlət rəsmisi təbii ki, hər dövlətdə tapılmır. Və düşünürəm ki, bu həqiqətən Azərbaycan üçün fəxr edici məqamdır və Şərq dövlətin, yəni müsəlman dövlətin belə yüksək rütbəli vəzifəsində çalışan xanımın nə qədər uğurlu olması və nə qədər düzgün fəaliyyət göstərməsi təbii ki, hər bir Avropa dövlətləri nümayəndələri tərəfindən, eyni zamanda bütün dünya tərəfindən çox yüksək qiymətləndirilir. Sevinç xanım, Mehriban Əliyeva həm də Yeni Azərbaycan Partiyasının sədr müavinidir və birinci xanım fəaliyyəti partiyanın beynəlxalq əlaqələrinin daha da möhkəmləndirilməsi, yəni bu istiqamətdə həyatda keçirdiyi fəaliyyət nədən ibarətdir? 700 mindən çox olan partiyanı, sıralarında 700 mindən çox olan partiyasına sədr mavinlik edən Mehriban xanım Əliyeva təbii ki, partiyanın nüfuzunu da qaldırmağa, eyni zamanda partiya sıralarında olan gənclər, xanımların belə deyək, daha da stimullaşdırılmasında çox böyük rol oynayır və bugün həqiqətən partiya sıralarında olan gənc xanımlarımız ondan nümunə götürərək və ümumiyyətcə hər bir xanım ondan nümunə götürərək partiya sadiq olmasına, xalqına, dövlətinə sadiq olması istiqamətində bu nümunəni götürüb tətbiq həyatında, belə deyək, ictimai fəaliyyətlərində tətbiq
etməkdədirlər. Və düşünürəm ki, bu istiqamətdə də Mehriban xanımın həm partiya daxili, eyni zamanda onun xarici fəaliyyəti və Azərbaycanın nüfuzun artması nöqteyi nəzərdən təbii ki, partiyanın da beynəlxalq əlaqələrinə böyük töhfə verir. Ona görə ki, əgər dövlətimizin müsbət imici formalaşırsa, əgər bugün partiyanın sədri Möhtərəm Prezident İlham Əliyevin apardığı xarici siyasət bütün dünya tərəfindən yüksək qiymətləndirilir və qəbul edilir və bugün Azərbaycan artıq dünyada belə deyək, bərabər hüquqlu müttəfiq kimi qəbul olunur, Azərbaycanın sözü sayılır, Azərbaycanın mövqeyi qəbul olunur və yüksək dəyərləndirilir. Düşünürəm ki, bu da yenə də Mehriban xanımın həm humanitar sahədə, həm mədəni diplomatiyasının tətbiq olunması sahəsində də Azərbaycanın nüfuzunu artırır. Və təbii ki, yüksək imicə malik olan dövlətlə və rəhbərlikdə belə şəxsiyyətlərin durması və onların mövqeyi, onların partiyanın belə deyək, strategiyasını müəyyən etdirməsi digər bizim əməkdaşlıq etdiyimiz partiyalarla və digər dövlətlərin nüfuzlu partiyalarının əməkdaşlığımıza səbəb olur və töhfə verir. Və təbii ki, Yeni Azərbaycan Partiyasının beynəlxalq əlaqələri getdikcə artır və bugün bizim həm əməkdaşlıq etdiyimiz, həm etmək istəyən partiyaların sayı getdikcə artır və burada biz hansısa bir, belə deyək, regionla məhdudlaşmırıq, bir coğrafiyayla məhdudlaşmırıq. Bu həm yaxın belə deyək, qonşuluqda olan dövlətlər, eyni zamanda Avropa dövlətləri, Asiya dövlətləri, Latin Amerikası dövlətlərini də qeyd etmək lazımdır. Və burada həqiqətən coğrafiya çox genişdir və Azərbaycanın yenə də beynəlxalq müstəvidə artan nüfuzu, getdikcə artan nüfuzu, həmin əməkdaşlıq etdiyimiz partiyaların sayını getdikcə artır və düşünürəm ki, bizim mövqeyimizi beynəlxalq müstəvidə daha da möhkəmləndirir. Partiya dedikdə hətta bəzən gənclərimiz də, gənc xanımlarımız da çox həvəsli görünürlər, müəyyən aksiyalara qoşulurlar. Bu haqda nə deyə bilərsiniz? Düşünürəm ki, gender balansı partiyada tam təmin olunub və partiyanın 40% artıq xanımlar təşkil edir və bu istiqamətdə təbii ki, heç bir belə deyək ki, gender pozuntusu yoxdur. İstər aksiyalarda, istər partiya yığıncaqlarında və ümumiyyətcə partiyanın apardığı işlərdə qadınların, xanımların, gənc xanımların xüsusilə də rolu çox böyükdür və bu, belə deyək, həm partiyanın strategiyasının bir hissəsidir. Eyni zamanda bugün bu onu göstərir ki, Yeni Azərbaycan Partiyasının fəaliyyəti elə qurulub ki, gənc xanımlar da bu işdə iştirak etmək istəyir, öz xalqına töhfə vermək istəyir, öz dövlətinə töhfə vermək istəyir, xalqına xidmət etmək istəyir. Çünki Yeni Azərbaycan Partiyası daim olaraq cənab prezidentin rəhbərliyi altında xalqın rifahı yaxşılaşdırılması istiqamətdə çalışır və Azərbaycanın möhkəmləndirilməsi istiqamətində çalışır və təbii ki, hər bir dəyərli və hər bir layiqli gənc bu prosesdə iştirak etmək istəyir və məhz bu gənclər Yeni Azərbaycan Partiyasının sıralarındadır. Çox sağ olun Sevinç xanım. Dəyərli məlumatlara görə sizə təşəkkür edirik. Sağ olun, təşəkkür edirik. Dəyərli izləyicilər, onu da qeyd edim ki, həm söhbətimiz Milli Məclisin Beynəlxalq Münasibətlər və Parlamentlər Arası Əlaqələr Komitəsinin sədr müavini Yeni Azərbaycan Partiyasının Beynəlxalq Əlaqələr Şöbəsinin müdürü Sevinç Fətəliyeva idi. Yeni TV-nin dəyərli izləyiciləri, gələn görüşlərə dək salamat qalın.